Prezident İlham Əliyevin Xocalı şəhərinə köçən sakinlərlə söhbəti zamanı sakinlərdən biri dövlət başçısını və xanımını evinə dəvət edib. Səs TV xəbər verir ki, prezident və birinci xanım həmin evə baş çəkiblər. Xocalı sakininin evinin önündə yaşanan maraqlı dialoqu təqdim edirik. Cənab prezident, mən bu evdə yaşayıram. Bu evdə? Bu evdə. Mən sizi evimizə dəvət edirəm. Gedək. Mehriban xanım da gəldi. Bu evdə doğuldum. Sonra ermənilər gəlib yerləşmişdilər evinizdə. Bəli, ermənilər bu evdə yerləşdi və mənim anamı şəhid etdi. Ondan sonra mən bir ailə olaraq 3 əmim oğlum itirdim. Anamı itirdim. Anamın evi. Bəli, bu mənim anam bax bu evdir ki. Anası da şəhid oldu. Hə, şəhid oldu. 3 qız uşağını anam atasız böyüdük mənim. Bax bu ev mənim üçün çox doğma əzizdir. Bu evim bizə yenidən bəxş edilir. Cənab prezident, məni evimə gətirən prezident, Mehriban xanım, sizə çox sonsuz təşəkkür edirəm ki, bu mənim üçün yuxu deyil. Xəyal deyil. Bu bir əsl gerçəkdir. Təşəkkürlər, cənab prezident. Sağ olun, gedək evinizə baxaq. Amma əminəm ki, ümidlərinizi heç vaxt itirməmişsiniz. Heç vaxt itirməmişsiniz. Amma çox vaxt keçib. 32 il yerdən keçdi. Amma mən erməni təcavüzünü tanımamışdılar, birbirini sevdiyim tədbirlərim var işte. 2017-ci ildə biz sizinlə görüşmüşük, cənab prezident. Və deməli, mətbuat günündə görüşmüşük biz. Və orada sizinlə bizim bir səmimi söhbətimiz olubdur. Yəni, siz həmişə Xocalılara xüsusi qayda ilə görüşmüşsünüz. Və Allah elə qismət edibdir ki, mən Ulu Öndərlə də görüşməyə nəsib olubdur mənə. Bəli, 1995-ci ildə o Xocalıları qəbul edib. Buyurun, cənab prezident. Burada sizin həyətiniz budur. Bu həyətdir. Mən bu həyətdə, bax bu həyətdə mən həmişə bayaqları qeyd elədiyim kimi, anamın oğlu övladı olmadığı halda mən bu həyəti becərirdim. Və deyirdim ki, qoy mənim anamın ürəyi böyüsün və mənim anam indi yenidən artıq yenidən, yenidən burada elə bir həyat gördüm, elə bir gözəllik gördüm ki, mən inanırsınız ki, bəlkə bunu mənim anamın ruhu sizi görür, bizi görür. Və nə qədər şad olur. Şad olurkən onun evinə cənab prezident gəlir. Bundan gözəl. Bundan gözəl his harada var, cənab prezident? Çox sağ olun. Bunu bizə yaşatdığınız üçün sizə sonsuz təşəkkür edirəm. Gözəl, tarixi bir hadisə. Tarixi bir hadisədir ki, ilk dəfə mənim evimə gəlsin, cənab prezident. Hoş geldiniz. Hoş geldiniz. Hoş geldiniz. Hoş geldiniz. Hoş geldiniz. Hoş geldiniz. Sağ olun. Teşekkür ediyorum. Hoş geldiniz. Çok sağ olun.